Mən getdim Sabah idarəsinin polisinə. Orada məni Emin Abdullah qəbul elədi. Dedi ki, sənin oğlun ağır maddə ilə cinayət eləyib. Ondan 15 gözləyir ona. Aparın Rafi Bədalova 60 min verin. O qədər də mənə gətirin. Mən səhəri Rafi Bədalovla görüşdüm. O da mənə bildirdi ki, sən hələ elə bilmə ki, sənin oğlun türmə yatacaq. Ged o pulu gətir ver mənə. Yoxsa mən sənin oğlunu öldürtdürəcəm. Mənim əlimdə borazakonlar var. Mən o türmədən çıxmayacağam. Bakı sakini oğlun etmədiyi cinayətə görə həbs olunduğunu iddia edir. Şikayətçinin sözlərinə görə oğlunu döyərək üzərinə etmədiyi cinayəti qoyublar. Şikayətçi bildirib ki, o Səbail polisində Rafiq Bədalova 65 min manat pul versə də oğlu həbsə qalıb. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Sizə müraciətim mənim və oğlumun başına gələn haqsızlıqlarla bağlıdır. Mənim oğlum Rafi Bədalov tərəfindən və bir qrup Sabahil Polis İdarəsinin polisləri tərəfindən həbs olub. İdarəyə gətirilərkən eləmədiyi üçə görə güy 58 min hədə qorxu ilə fərmazadadan pul alıb. Ona qol çəkdirmək istədilər. Oğlum qol çəkməyəndə onu döyməyə başlayır. Bir qrup polislər, Sabahil İdarənin polisləri, Baxtiyar Bayramov və rəis mavini Orxan müəllim. Onu döyüb huşsuz vəziyyətə Simaşka balinsasına aparırlar. Orada ona həkimlər də deyir ki, sən bura pensitlə gəlmirsən, qol çəkirsən, imtina eləsə əməliyyatdan, yoxsa səni kesib dərzən tikəcəyik. Oradan onu aparırlar təcridxanaya, kürdəxanaya. Orada da onu qəbul eləmirlər bədəninin göylərinə görə. Göndərirlər, 21 gün sentralı balinsada qalır. Türmənin balinsasında. İndilərdə şikayət ərizəsi verib ki, döyülməyinə görə. Şəhər prokuroruna oradan cavab gəlir, şahid də var. Şahidi dindirilməmiş deyirlər, sən döyülməmişsən, yalan deyirsən. Mən getdim Sabahil İdarəsinin polisinə. Orada məni Emin Abdullah qəbul elədi. Dedi ki, sənin oğlun ağır maddə ilə cinayət eləyib. Ondan 15 gözləyir ona. Aparın Rafi Bədalova 60 min verin. O qədər də mənə gətirin. Mən səhəri Rafi Bədalovla görüşdüm. O da mənə bildirdi ki, sən hələ elə bilmə ki, sənin oğlun türmə yatacaq. Ged o pulu gətir ver mənə. Yoxsa mən sənin oğlunu öldürtdürəcəm. Mənim əlimdə borazakonlar var. Mən o türmədən çıxmayacağam. Mən məcbur olub evi satdım, verdim Rafi Bədalova. İndilərdə ağır cinayətlərdə mənim oğlumun məhkəməsi gedir. Mən çox xahiş edirəm. Mənim evim də əlimdən getdi. 78 yaşında anamla küçələrdə qalmışam. Mən bilmirəm, bütün qurumlara şikayətlər eləmişəm ki, oğlumu həbs elətdirirdi, mənim evimi niyə satdırdı? Özü də mənə demişdi ki, pulu ver mənə, birdən polislərə verərsən, heç kim məni məcbur eləyə bilməz ki, biz şikayətimizi dala götürək. Sən o pulu mənə verməlisən. Ver, mən sənin oğlunu qurtaracağam. Əgər sənin oğlun tutulsa, mən bu pulu sənə qaytaracağam. Mən ona zəng elədim, xahiş elədim ki, mənim pulumu qaytarsın, deyir, mən sənə elə söz deməmişəm, sən ziyan ödəmişsən, amma hansı ziyanı mən ödəmişəm, mən bilmirəm. Çünki 2 günə mən nə bilirdim mənim oğlum nə eləyib. O həmən Fərmanzadənin əlində nə faktı var, nə sübutu var. Onun sübutu yoxdur ki, mənim oğlum ondan 58 min pul alıb. Amma mənim əlimdə 2 dənə notarius kağızı var ki, mən o pulları ona vermişəm. 65 min pul vermişəm mən Rafi Bədalova. Mən sizdən çox xahiş edirəm. Son ümid yeri cənab prezidentimiz, cənab prezident, mən sizdən çox xahiş edirəm. Mənim pulumu o Rafi Bədalov qaytarsın. 78 yaşında xəstə anamla biz küçələrdə qalmışıq. Mən bilmirəm hara gedib. 2 qadın xeylağının başına o gəlməyən işləri gətirib. Mən axırda getdim, intihar elədim. Körpüdən özümü öldürmək istədim. Son anda məni polis qurtardı. Mən sizdən xahiş edirəm. Bu insan bizdən nə istəyir? Mənim oğlumun heç bir günahı yoxdur. O günahsızdır, onun günahı yoxdur. Çox xahiş edirəm. O həmişə cinayətlərdən uzaq olur. Mən sizdən çox xahiş edirəm. Mənim oğlumu qoymayın. 28 yaşında Azərbaycan gəncinin həyatı məhv olsun şər böhtanla. Çox xahiş edirəm sizdən. Mənim pulumu Rafi Bədalov qaytarsın. 2 qadın xeylağı küçələrdə qalmışıq biz. Bizə kömək eləyin. Mən bilmirəm hara gedim, neyinim. Bütün qurumlara şikayət eləmişəm. O mənə demişdi ki, mənim Sabahildən tutmuş şəhər prokuror, baş prokuror, ta nazir müavinəcə adamlarım var. Hara gedirəm, məni qaytarırlar. Görürəm ki, düz deyir o. Son ümid yeri yalnız sizdə görürəm, cənab prezident. Siz həmişə xalqın yanında olursunuz. Həmişə xalqın problemlərini həll eləyirsiniz. Mən sizdən çox xahiş edirəm. Bizə də kömək eləyin. Çox xahiş edirəm sizdən. Çox sağ olun.